İller keçdikcə, zaman keçdikcə biz Ulu Önder'in nə dərəcədə həm Azərbaycan üçün, həm region üçün, həm tam açıq və səmimi etiraf etmək lazımdır, dünya üçün, dünya siyasəti üçün rolunu, əhəmiyyətini, gördüyü işləri dərk etməyə başlayırıq. Bugün müasir Azərbaycan, inkişaf etmiş Azərbaycan, dünyada sözü olan Azərbaycan, məhz onun təşəbbüsləri, onun işləri, onun xülyaları, onun fikirləri, onun arzuları əsasında yaranmış Azərbaycandır. Hər bir bugünkü uğur Heydər Əliyevin fəlsəfəsidir. Hər bir bugünkü Azərbaycanın yüksəlişi onun yaratdığı, əkdiyi, təməli qoyduğu məsələlərdir. Ona görə bugün biz növbəti dəfə Heydər Əliyev haqqında, Ulu Öndər haqqında danışanda biz faktiki Azərbaycan haqqında danışırıq, gələcək haqqında danışırıq və əminəm ki, belə həmişə olacaq. Ona görə ki, nə qədər Azərbaycan, müasir Azərbaycan, güclü Azərbaycan varsa, Heydər Əliyev də həmişə mövcuddur.